Salam, hər vaxtınız xeyir olsun. Kəsr məsələlərinin izahına qaldığımız yerdən davam edirik. 51-ci sual. Bir yaşlı pomidorun 8-də 2 hissəsi çürüdü. 18 kq pomidor yaralı qalarsa, yaşayiqdə nə qədər pomidor var imiş? Yaşayiqdə olan pomidorun çəkisi x kq-dır. Bu x kq-ın 8-də 2 hissəsi çürüyüb. Onda çürüyən pomidor olur 8-də 2x. 8-də 2x-ı çürüyübsə, yerdə nə qədər pomidor qalıb? x-dan çıxırıq 8də 2x-i. Bərabər olur 8də 6x-a. Deməli yeşikdə 8də 6x pomidor qalıb. Bizə deyir ki, 18 kq pomidor yaralı qalarsa, yəni yeşikdə qalan pomidorun çəkisi 18 kq-dır. Deməli 8də 6x = 18-ə. Burdan x-ı tapsaq, 6x = 18 * 8, x də bərabərdir 6-dan 18-i ixtisar gedir, burada qalır 3. 3ü də 8ə vurduqda 24 eləyir. Yeşildə 24 kq pomidor var imiş. Cavab olur C bəndi. 52-ci sual. Sevil günün 8 saatını məktəbdə keçirir. O günün hansı hissəsini məktəbdə olur? Gün 24 saatdır. Sevil də günün 8 saatını məktəbdə keçirir. Deməli Sevil 24 saatdan 8 saatını məktəbdə olur. Bəs hansı hissəsini məktəbdə olur? 24-də 8 hissəsini. Bu da bərabərdir 24-dən 8 iqtisar gedir, 8-ə qalır 1/3. Cavab olur C bəndi. 53-cü sual. İlhan, Rəvan, İsa və Məhəmməd verilmiş məsafədə yarışırlar. İlhan 1 dəqiqəyə bu məsafənin 1/3-ünü, Rəvan 4/3-ünü, İsa 1/2-ni, Məhəmməd isə 1/5-ni qaçır. Ən sürətli qaçan kimdir? Yazırıq İlhan, Rəvan, İsa, Məhəmməd. Deyək ki, İlham 1 dəqiqəyə verilmiş məsafənin 1/3-ünü qaçır. Rəvan 1 dəqiqəyə 4/3-ünü qaçır. İsa 1 dəqiqəyə 1/2-ni, də Məhəmməd isə 1 dəqiqəyə 1/5-ni də qaçır. Bizdən soruşur ki, ən sürətli qaçan kimdir? Biz məsafəni bilmirik. Özümüzdən bir ədəd deyək. Məsafə olsun 60 metr. 60 metr məsafəni İlham 1 dəqiqəyə 1/1-ni qaçır. Gəlin yəni, tapaq görək 1 dəqiqəyə bu neçə metr qaçır. Neçə metr qaçdığını tapmaq üçün 60-ın 1/1-ni tapacağıq. 60-ın 1/1-i 20-dir. Rəvan 60 metr məsafənin 1 dəqiqəyə 4/3-ünü -də qaçır. İndi 60-ın 4/3-ünü tapırıq. Bu da bərabərdir. 60-la 4 ixtisar gedir, burada qalır 15. 15-i də 3-ə vurduqda 45 Isa 2-də 1-ni qaçır. 60-ın 2-də 1-ni tapırıq, bərabərdir 30-a. Məhəmməd isə 5-də 1-ni qaçır. 60-ın 5-də biri bərabərdir 12 metrə. Deməli, İlham 1 dəqiqəyə 20 metr qaçır, Rəvan 1 dəqiqəyə 45 metr qaçır, Isa 1 dəqiqəyə 30, Məhəmməd isə 1 dəqiqəyə 12 metr qaçır. Ən çox qaçan hansıdır? Rəvandır. Deməli, Rəvanın sürəti daha çoxdur ki, o daha çox qaçır. Cavab olacaq Rəvan. B bəndə. 54-cü sual. A ədədinin 1/4-i 48-dir. A ədədini tapın. A ədədinin 1/4-i 48-dir. A ədədini tapmaq üçün 48-i vuracağıq 4-ə. Bu da bərabərdir 192-yə. Cavab olur E bəndə. 55-ci sual. Özü, yarısı, yarısının yarısının yarısı cəmi 39 olan ədədi tapın özü xdır. Bunun yarısı x/2-dir. İndi bu x/2-nin yarısını tapmalıyıq. Bunun yarısı x/4-dür. Bir də bunun yarısını tapmalıyıq. Bunun da yarısı x/8-dir. Bunun düzəninə gələcək x/8-i bərabər olacaq 39-a. Tənliyi həll etsək, orta məxrəc 8, bunu vuracağıq 8-ə, bunu vuracağıq 4-ə, bunu da vuracağıq 1-ə. 8x-a vurduqda 8x + 4x + x = 39. Toplayırıq eləyir 13x = 39 * 8. x də bərabərdir 13 də 39 ixtisar gedir, burada qalır 3. 3-ü də 8-ə vurduqda 24. Cavab olur D bəndi. 56-cı sual. Atanın yaşının 1/3-i ilə 3/5-ünün cəmi 56-dır. Atanın neçə yaş var? Atanın yaşı x-dır. Atanın yaşının 1/3-i ilə, yəni 1/3x ilə 3/5-in cəmi, 3/5x-in cəmi 56-dır. Bu tənliyi həll edib atanın yaşını tapaq. Ortaq məxrəc 15. Bunu vuracağıq 5-ə, bunu da vuracağıq 3-ə. Olacaq 5x + 9x = 56. Toplasaq eləyir 14x = 56 * 15. 56-dan 14 ixtisar gedir, burada qalır 4 x də bərabər olur. 4-ü də 15-ə vurduqda 60. Atanın 60 yaşı var imiş. Cavab olur D bəndə. 57-ci sual. 6-da 4 hissəsi 36 kq olan unun 1/3 hissəsi neçə kq-dır? Hissəsinə görə ədədi tapmaq üçün ədədi hissə göstərən ədədin tərsinə vurmaq lazımdır. İndi burada 6-da 4 hissəsi 36 olan ədədi tapmalıyıq. Bunun üçün 36-nı vurmalıyıq 6-da 4-ün tərsinə, yəni 4-də 6-ya. Bu da bərabərdir. 4-dən 36 ixtisar gedir, burada qalır 9. 9-u da 6-ya vurduqda 54. İndi bunun da 1/3 hissəsini tapmalıyıq. 54-ün də 1/3 hissəsi bərabərdir. 54-ü 3-ə böldükdə 18 kq. Cavab olur D bəndi. 58-ci sual. Santadakı dəftərlərin sayının kitabların sayına nisbəti 7də 4-dür. Kitab və dəftərlərin cəmi 55-dir. Kitabların sayı dəftərlərdən nə qədər çoxdur? Kitabların sayını k ilə işarə edək, dəftərlərin sayını d ilə işarə edək. Dəftərlərin sayının kitabların sayına nisbəti 7də 4-ə bərabərdir. Kitab və dəftərlərin cəmi 55-dir. Bizdən soruşur kitabların sayı dəftərlərdən nə qədər çoxdur. Bunu tapmaq üçün burada bir əvəzləmə aparırıq. Dəftərlərin sayına deyirik 4x, kitabların sayına deyirik 7x. İndi gətirib bu tərniqdə yerinə yazırıq. Kitabların yerinə yazırıq 7x, dəftərlərin yerinə yazırıq 4x = 55-ə. 11x = 55, x bərabər olur 5-ə. x-ı 5 tapdıq. Onda dəftərlərin sayı olacaq 4*5=20. Kitabların da sayı olacaq. 7*5=35. Kitabların sayı dəftərlərin sayından nə qədər çoxdur deyirsə, kitabların sayından çıxırıq dəftərlərin sayını. Bu da bərabərdir 15. Cavab olur E bəndə. 59-cu sual. İki ev arasındakı yolun 7/3-ü 120 metr olarsa, 1/4-ü neçə metrdir? İki ev arasındakı məsafə x metrdir. Bunun 7/3-ü 7 də 3x-ı 120 metrdir. Bu bərabərdir 120 metrə. Burdan yolun uzunluğunu tapaq. 3x = 120 * 7. x də bərabərdir 3dən 120 ixtisar gedir, burada qalır 40. 40-ı da 7-yə vurduqda 280. Yolun uzunluğu 280 metrdir. İndi bunun da 1/4 hissəsini tapmalıyıq. 280-i vururuq 1/4-ə. Bu da bərabərdir 70 metrə. Cavab olur B bəndi. 60-cı sual Sinifdə 40 şagird var. Qızlar oğlanların 5/3-ü qədərdirsə, oğlanların sayı neçədir? Sinifdə 40 dənə şagird var. Qız və oğlan. Deyək ki, qızlar oğlanların 5/3-ü qədərdirsə, oğlanların sayı x olsa, qızların sayı olacaq 5/3x. Və bunların cəmi 40-a bərabərdir. İndi yazırıq: x + 5/3x = 40. Ortaq məxrəc eləyirik. Ortak məxrəc 5. Olacaq 5x + 3x = 40. Burdan da alırıq ki 8x = 40 * 5-ə x də bərabərdir. 8-dən 40 ixtisar gedir. Burada qalır 5. 5 dəfə 5 25. x 25-dir. x kimin sayıdır? Oğlanların sayıdır. Bizdən də elə oğlanların sayını soruşurdu. Cavab olur C bəndi. 61-ci sual Usta əvvəlcə işin 8/3-ünü, sonra isə 8/1-nin yerinə yetirdi. İşin hansı hissəsi qaldı? Bir də nə işdi? Usta əvvəlcə bu işin 8/3-ünü görüb, sonra isə 8/1-ni görüb. Cəmi nə qədər iş görüb? Toplayırıq eləyir 8/4. İşin 8/4-ünü görübsə, nə qədər iş qalıb? 1-dən çıxırıq 8/4-ünü, bərabər olur 8/4-ə. Bu da 4-ə ixtisar gedir, qalır 1/2. Deməli işin 1/2 hissəsi qalıbdır. Cavab olur D bəndi. 62-ci sual. Meyvə bağındakı ağacların 13/4 hissəsi alma, 1/13 hissəsi armud ağacıdır. Digər meyvə ağacları bağdakı ağacların hansı hissəsidir? Bağda x dənə ağac var. Bu ağacların 13/4 hissəsi, yəni 13/4 x-i alma ağacıdır. 1/13 hissəsi, yəni 1/13 x-i də armud ağacıdır. Bizdən soruşur ki, digər meyvə ağacları bağdakı ağacların hansı hissəsidir. Bunu tapmaq üçün biz bütün ağacların sayından alma və armud ağaclarının sayını çıxmalıyıq. Yəni x-dən çıxmalıyıq bunların cəmini. Bunların cəmi neçə edir? 13-də 5x eləyir. X-dən çıxırıq 13-də 5x-i. Bu da bərabərdir 13-də 8x. Deməli, digər ağaclar bağdakı ağacların 10 üstə 8 hissəsini təşkil edir. Cavab olur C bəndi. 63-cü sual. Birinci boru hovuzun 11-də 3 hissəsini, ikinci boru 11-də 2 hissəsini su ilə doldurdu. Hovuzun hansı hissəsi boş qaldı? Bir dənə hovuzdur. Birinci boru hovuzun 11-də 3 hissəsini doldurub, ikinci boru da hovuzun 11-də 2 hissəsini doldurub. Bu iki boru birlikdə hovuzun hansı hissəsini doldurdu? Bunları topluyuruq, bərabər olur 11də 5-ə. Deməli hovuzun 11də 5 hissəsi dolubdur. Onda hovuzun hansı hissəsi boş qalıb? 1-dən çıxırıq 11də 5-ini, bərabər olur 11də 6-ya. Deməli 11də 6 hissəsi boş qalıb. Cavab olur B bəndi. 64-cü sual. Turist yolun 7-də 3 hissəsini getdikdən sonra yolun hansı hissəsi qaldı? Bir dənə yoldu. Turist bu yolun 7-də 3-ünü gedib. Hansı hissəs qalıb? 1-dən çıxırıq 7/3-ünü, qalır 7də 4/3. Cavab olur C bəndi. 65-ci sual. Arzu bilik yarışında sualların 8/5-ini, Leyla isə sualların 4/3-ünü düzgün cavablandırdı. Sual sayı 40 olarsa, Leyla Arzudan neçə sual çox düzgün cavablandırdı? 40 dənə sualdır. Arzu bu sualların 8/5-ini düzgün cavablandırıb. 40-ın 8/5-ini tapırıq ə bərabərdir. Buna rəqəmsal gedir. Burada qalır 5. 5-i də 5-ə vurduqda 25. Arzu 25 dənə düz cavablandırıb. Leyla isə bu sualların 4/3-ünü düzgün cavablandırıb. 40-ın 4/3-ünü tapırıq. Bu da bərabər olur. İxtisar gedir. Burada qalır 10. 10-nu da 3-ə vurduqda 30. Leyla da 30 dənə düz cavablandırıb. Soruşur ki, Leyla Arzu-dan neçə sual çox düzgün cavablandırdı? Bunu da tapmaq üçün 30-dan çıxırıq 20-ni, 5-ni. Bərabər olur 5-ə. Cavab olur B bəndə. 66-cı sual. Fəqanın 540 manat pulu var idi. O pulunun 80 manatını mağazada xərclədi. Qalan pulunun 0.3 hissəsini telefon aldı. Fəqanın neçə manat pulu qaldı? Fəqanın 540 manat pulu var idi. Deyir, o bu pulunun 80 manatını mağazada xərclədi. Mağazada 80 manat xərcləyib 80-ni xərcləyibsə nə qədər pulu qalıb? 540-dan çıxırıq 80-ni, bərabər olur 460-a. 460 manat pulu qalıb. Sonra deyir, bu qalan pulunun 1/3 hissəsinə telefon aldı. Yəni 460 manatın 1/3 hissəsinə telefon alıb. Bunun da 1/3 hissəsini tapırıq. Bunlar ixtisar gedir. 46-nı da 3-ə vurduqda 138. Deməli 138 manatına da telefon aldı. Soruşur ki, Fəqanın neçə manat pulu qaldı? 460 manat pulu qalmışdı. Onun 138 manatına da telefon aldı. İndi 460-dan da çıxacağıq 138-i ki, görək nə qədər pul qaldı. Bu da bərabər olur 322-yə. 322 manat pulu qaldı. Cavab olur C bəndi. 67-ci sual. Asif imtahanda 45 suala düz, 15 suala isə səhv cavab vermişdir asif sualların hansı hissəsinə səhv cavab vermişdir? 45 dənə düz cavab verib, 15 dənə də səhv cavab verib. Cəmi neçə dənə sual var imiş? Bunları toplayırıq, eləyir 60. 60 dənə sual var imiş. Bu 60 sualın 15-inə səhv cavab verib. Onda hansı hissəsinə səhv cavab vermiş olur? 60-da 15-in hissəsinə. Bu da 15-ə ixtisar gedir, qalır 4-də 1. Cavab olur D bəndə. 68-ci sual. Şagird düzbucaqların 5/3 hissəsini qırmızı, 24-ünü isə göy karandaşla rənglədi. Şagird neçə düzbucaqlı rənglədi? Düzbucaqların sayı x-dır. Bunun 5/3 hissəsini, yəni 5/3x-nı qırmızı ilə rəngləyib. 24-ünü isə göylə rəngləyib. 5/3x-nı qırmızı ilə rəngləyibsə, hansı hissəsini göylə rəngləyib? x-dan çıxırıq 5/3x-inə bərabər olur 5də 2x-a. Deməli 5də 2x-nı da göylə rəngləyib. Göylə rənglədiyinin sayı da var, 24-dür. Deməli 5də 2x bərabərdir 24-ə. Burdan x-i tapsaq x bərabərdir 24 vur 5 böl 2. Bu da bərabər olacaq. 24-dən 2 ixtisar gedir. Burda qalır 12. 12-ni də 5-ə vurduqda 60. Düz buzaqlanın sayı 60-dır. Cavab olur B bəndə. 89-cu sual. Sənan kitablarının 1/7 hissəsini dostuna, 3/7 hissəsini qardaşına verdikdən sonra özündə 12 kitab qaldı. Sənanın neçə kitab var idi? Sənanın x kitabı var idi. O kitablarının 1/7 hissəsini, yəni 1/7x-ni dostuna verdi. 3/7 hissəsini isə, yəni 3/7x-ni isə qardaşına verdi. Dostuna və qardaşına bir yerdə nə qədər kitab verib? Toplayırıq eləyir 7də 4x. 7d4x-ni dostuna və qardaşına verib. Sonra özündə 12 kitab qaldı. İndi bütün kitabların sayından dostunla qardaşına verdiyi kitabların sayını çıxmalıyıq ki, görək özündə nə qədər kitab qalıb. X-dan çıxırıq 7d4x-i bərabərdir 7d3x. Bu da bərabərdir 12-yə, çünki özündə 12 kitab qalıb. X-ı da tapsaq, x bərabərdir 12 vur 7 böl 3. Bu da bərabərdir 3 dən 12 ixtisar gedir. Burada qalır 4. 4-ü də 7-yə vurduqda 28. Sənanın 28 kitabı var imiş. Cavab olur D bəndi. 70-ci sual. Fermadakı heyvanların 9/2 hissəsini inəklər, üstəki hissəsini qoyunlar təşkil edir. Hansının sayı neçə dəfə çoxdur? Fermada x dənə heyvan var. Bunun 9/2 hissəsini inəklər təşkil edir. Deməli inəklərin sayı olur 9/2x. 3/2 hissəsini də qoyunlar təşkil edir. Qoyunların da sayı olur 3/2x. Bizdən soruşur ki, hansının sayı neçə dəfə çoxdur? Bunu tapmaq üçün bunları ortaq məxrəcə gətiririk. Bu olduğu kimi qalır 9/2x. Bunu da məxrəci 9-a gətiririk. Məxrəci 9 olmaq üçün məxrəci 3-ə vururuq. Deməli sürəti də 3-ə vuracağıq. Olacaq 9/6x. 9.6x 9.2x-dan böyükdür. Deməli, qoyunların sayı inəklərin sayından çoxdur. Neçə dəfə çox olduğunu tapmaq üçün 9.6-nı bölürük 9.2-yə. 9.6-nı 9.2-yə bölmək üçün 9.6-nı vuracağıq 9.2-nin tərsinə, yəni 2-də 9. -a. Bu da bərabərdir. 9-lar ixtisar gedir. 6-nı da 2-yə böldükdə 3 düşür. Qoyunların sayı çoxdur 3 dəfə. Cavab olur B bəndində. 71-ci sual. Televizor və soyuducunun birlikdə qiyməti 5000 manatdır. Televizorun qiyməti soyuducunun qiymətinin 13/12 hissəsi qədərdir. Soyuducunun qiyməti neçə manatdır? Televizoru T ilə işarə edək, soyuducunu da S ilə işarə edək. Deyək, bunların birlikdə qiyməti 5000 manatdır. Sonra deyir televizorun qiyməti soyuducunun qiymətinin 13/12 hissəsi qədərdir. Soyuducunun qiyməti x olsa, Televizorun qiyməti olacaq 13x12x. Bunların da cəmi 5000-ə bərabərdir. Bizdən soruşur soyuducunun qiymətini. Tənliyi həll eləyək. Orta məxrəc olacaq 13. Bu olacaq 12x + 13x = 5000. Bunları toplayırıq eləyir 25x = 5000 * 13 x də bərabərdir. 25-dən 50 ixtisar gedir, burada qalır 2. 200-ü də 13-ə vurduqda 2600 eləyir. Soyuducunun qiyməti 2600 manatdır. Cavab D bəndidir. 72-ci sual. Kassamdakı pulum ilə pulumun 7/5 hissəsinin cəmi 84 manatdır. Kassamda nə qədər pul var? Kassada olan pul x manatdır. Deyir kassada olan pulum ilə x ilə pulumun 7də 5 hissəsinin cəmi. Yəni x-in 7də 5 hissəsi. 7də 5x-in cəmi 84 manatdır. Kassamda nə qədər pul var? Tənliyi həll edirik. Ortak məxrəci 7. Olur 7x + 5x = 84. 12x = 84 * 7. x də bərabərdir. 12-dən 84 i ixtisar gedir. Burda qalır 7. 7-nin də 7-yə vurduqda 49. Kasamda 49 manat pul var. Cavab olur C bəndidir. 73-cü sual. Məktəbdəki şagirdlərin 1/6-sı 7-ci sinifdə oxuyur. 7-ci sinifdə oxuyan şagirdlərin sayı 120 olarsa, məktəbdə neçə şagird oxuyur? Məktəbdə oxuyan şagirdlərin sayı x-dir. Bunun 1/6-sı, 1/6x-i 7-ci sinifdə oxuyur. 7-ci sinifdə oxuyan şagirdlərin sayı da 120-dir. Deməli bu bərabərdir 120-yə. Buradan x-i tapırıq. x = 120 * 6. x də bərabərdir 720. Bizdən soruşur məktəbdə neçə şagird oxuyur? Elə x-i soruşurdu, cavab olur 720. Bu da D bəndidir. 74-cü sual. Almazın 125 manat pulu var. Onun pulunun 5-də 2 hissəsi qədər də pulu olsa, bəyəndiyi paltonu ala bilər. Almazın bəyəndiyi paltonun qiyməti neçədir? Almazın 125 manat pulu var. Demə, onun pulunun 5/2 hissəsi qədər də olsa, pulu 125dir. Bunun 5/2 hissəsi qədər də olsa, 125-in 5/2 hissəsi qədər də olsa, bəyəndiyi paltonu ala bilər. İndi bəyəndiyi paltonun qiymətini tapmaq üçün bunu həll edirik. 125 üstəgəl 125-in 5/2 hissəsini tapırıq. 125-i 5-ə böldükdə 25 düşür. 25-i də 2-yə vurduqda 50 eləyir. 125-in üzərinə də 50 gəldikdə 175 manat. Deməli, paltonun qiyməti 175 manatdır. Cavab D bəndidir. 75-ci sual. Uşaqlar Novruz bayramında boyanan yumurtaları döyüşdürdükdə yumurtaların 4/3 hissəsi sındı. Qalanı isə salamat qaldı. 4 yumurta salamat qalmışsa, neçə yumurta sınmışdır? Yumur্তaların sayı x-dir. Deyir bu yumurtaların 4/3 hissəsi sındı. Yəni 4/3 x-i sınıbdı. Yerdə nə qədər qaldı? 4/3 x-i sınıbsa, 1/4 x-i qalıbdı. X-dan çıxdıq 4/3-nü, qaldı 1/4 x-i. Deyir 4 yumurta salamat qalmışsa. Deməli 1/4 x = 4-ə. X-i də tapsaq 4-ü vuracağıq 4-ə. Bu da bərabərdir 16-ya. Bizdən soruşur Ə neçə yumurta sınmışdır? X yumurtaların sayını göstərir. 16 dənə yumurta var imiş. İndi neçəsinin sındığını tapmaq üçün 4ü salamat qalmışsa 16-dan da çıxırıq 4ü bərabər olar 12-yə. 12 dənəsi sınıbdı. Cavab olur B bəndə. 76-cı sual. Kəndlə rayon arasındakı yolun altdakı hissəsi asfaltlandı. Geriya asfaltlanacaq 56 kilometr yol qalmışsa, asfaltlanan yol neçə kilometrdir? Bu kənd ilə rayon arasındakı yoldur. Bunun uzunluğu x'dır. Deyir bunun 6da 2 hissəsi asfaltlandı. Deməli, bu yolun 6da 2x-ı asfaltlanıb. Geriyə 56 kilometr qalıb ki, bura hələ asfaltlanacaq. 6da 2-si asfaltlanıbsa, asfaltlanmayan hissə nə qədərdir? X-dan çıxırıq 6da 2x-i, bərabər olur 6da 4x. Deməli 6da 4x-i hələ asbablanacaq. Bu da 56 kilometrə bərabərdir. Bunu bərabər eləyirik 56-ya. X-ı tapsaq 4x bərabərdir 56 vur 6. X da bərabərdir 4-dən 56 ixtisar gedir. Burda qalır 14. 14-ü də 6-ya vurduqda 84. X 84-dür. Deməli yolun uzunluğu 84 kilometrdir. Bizdən soruşur ki, asfaltlanan yol neçə kilometrdir? Yol 84 kilometrdir. 56 kilometri hələ asfaltlanmayıb. 84-dən 56-sını çıxsaq, asfaltlanan yolu tapacağıq. 84-dən də 56 çıxanda bərabər olur 28 kilometr. Deməli, yolun 28 kilometri asfaltlanıb. Cavab olur A bəndi. 77-ci sual A ədədinin 1/3 hissəsi ilə 5/3 hissəsinin cəmi 56-dır. A hansı ədəddir? A ədədinin 1/3 hissəsi 1/3a. 5/3 hissəsi 5/3a. Bunların cəmi 56-dır. A-nı tapaq. Ortak məxrəc 15. Bunu vururuq 5-ə, olur 5a. Üstə gəl bunu da vururuq 3-ə, olur 9a. Bərabərdir 56-ya. Toplayırıq eləyir 14a = 56 * 15. A da bərabərdir. 14-dən 56 ixtisar gedir, qalır 4. 4-ü də 15-ə vurduqda 60. A 60-dır. D bəndidir. 78-ci sual. Bir top parçasının əvvəlcə 8/3 hissəsi, sonra qalan parçasının 1/5 hissəsi satıldı. 24 metr parça artıq qalıbsa, topda neçə metr parça var idi? Topda x metr parça var. Əvvəlcə bunun 8/3 hissəsi, yəni 8/3 x-ı satılıb. Sonra qalan parçasının 1/5 hissəsi satıldı. Nə qədər parça qaldı? 8/3-ü satılıbsa, x-dan çıxırıq 8/3-ünü, bərabər olur 8/5x-a. Deməli 8/5x-ı qalıb. Bunun da 1/5 hissəsi satılıb. Bu da bərabər olur 1/8x-a. Deməli cəmi satılan nə qədər olur? 8/3 əvvəlcə satılıb, sonra da 1/8-i satılıb. Cəmi 8də 4x-ı satılıb. Bəs yerdə nə qədər parça qalıb? X-dan çıxırıq 8də 4x-nı, bərabər olur 8də 4x-a. Soru bizə deyir ki, 24 metr parça artıq qalıbsa. Deməli bu 8də 4x 24-ə bərabərdir. Burdan x-ı tapsaq, 4x = 24 * 8, x də bərabərdir 24-dən 4-ü ixtisar aparırıq, burada qalır 6 6 də 8 48. Deməli, topda 48 metr parça var imiş. Cavab olur B bəndi. 79-cu sual. 105 kq buğdanın 5/3 hissəsi satıldı. Neçə kq satılmalıdır ki, buğdanın 7/5 hissəsi satılmış olsun? 105 kq buğdadır. Bunun deyir 5/3 hissəsi satıldı. 105-in 5/3-ünü tapırıq. Görək nə qədər buğda satılıb. 105-in 5-də 3 hissəsini tapsaq, 105-dən 5 ixtisar gedir. Burda qalır 21. 21-i də 3-ə vurduqda 63. 63 kq buğda satılıb. Sonra deyir ki, neçə kq satılmalıdır ki, buğdanın 7-də 5 hissəsi satılmış olsun. Yəni bu 63 kq-ın üstünə neçə kq gəlməli ki, ümumi buğdanın 105 kq buğdanın 7-də 5 hissəsi satılmış olsun. Bu tənliyi həll edirik. 63 üstə gəl x = 105-in 7/5 hissəsini tapdıqda 105-lə 7 ixtisar gedir. Burda qalır 15. 15-i də 5-ə vurduqda 75. X də bərabər olacaq. 75-dən də 63 çıxırıq 12 qalır. Cavab olur 12. B bəndidir. 80-ci sual. Satıcı bazara apardığı yumurtaların 1/5 hissəsini satır. Əgər 4 yumurta da satsa, yumurtaların 1/3 hissəsini satmış olar. Satıcı bazara neçə yumurta aparmışdı? Satıcının bazara apardığı yumurtaların sayı x-dir. Der o yumurtaların 1/5 hissəsini satır. Bu yumurtaların 1/5 hissəsini, yəni 1/5x-ni satıb. Əlavə 4 yumurta da satsa, yumurtaların 1/3 hissəsini satmış olar. Yəni bu bərabər olacaq. Ümumi yumurtaların 1/3-ünə İndi bu tənliyi həll edək, yumurtaların sayını tapaq. Yazırıq 1/3x - 1/5x = 4-ə. Ortak məxrəc 15. Bunu vururuq 5-ə, olur 5x. Bunu da vururuq 3-ə, olur 3x. Bərabərdir 4. 2x = 4 * 15. x də bərabərdir 2-dən 4 ixtisar gedir. Burda qalır 2. 2-ni 15-ə vuranda 30 eləyir. Deməli satıcı bazara 30 dənə yumurta aparıb. Cavab olur E bəndi. 81-ci sual. Ana qarpızı dilimlərə bölərək uşaqlara payladı. Qarpızın 1/3 hissəsi Aygunə, 1/4 hissəsi Günelə, 1/2 hissəsi Aidana düşdü. Aidan öz payının 1/8-ini Aygunə verdi. Aidan Aygunə 2 dilim qarpız vermişsə, Aidan neçə dilim qarpız yeyib? Qarpızın dilimlərinin sayı x-dir. Ana bu dilimləri uşaqlar arasında böldü. 6da 1 hissəsi Aygunə düşdü. Aygunə 1/6x düşdü. 4də 1 hissəsi Günelə düşdü. Günelə 1/4x. 2də 1 hissəsi Aidana düşdü. Aidana isə 1/2x düşdü. Sonra deyir ki, Aidan öz payının 1/3-nı Aygunə verdi. Aidan da 1/2x idi. İndi bunun 1/3-nı Aygunə veribdi. 1/2x-in 1/3-ü tapırıq. Bu da bərabər olur 1/6x-ə. Deməli, Aydan öz payından 1/6x Aygunə verib. Aygunun payının üzərinə 1/6x gəlir. Aydandan isə 1/6x çıxacağıq. Çünki bu 1/6-nı Aygunə verib. Bunu çıxanda nəçə qalır? Ortak məxrəci 6, burada olur 3x - x. Bu da bərabərdir 1/6 2x. Deməli, Aydanda 1/6 2x dilim qaldı. Sonra deyir ki, Aydan Aygünə 2 dilim qarpız vermişsə. Aydan Aygünə nə qədər vermişdi? 1/6x. İndi deyir ki, bu 2 dilimdir. Deməli 1/6x bərabərdir 2-yə. X də bərabər olacaq 12-yə. Qarpızın 12 dilimi var. Bizdən soruşur ki, Aydan neçə dilim qarpız yeyib? Aydanın yediyi qarpız isə 6/2x-dir. İndi yazırıq 6/2 vurulsun x də 12-dir. 12 bu da bərabərdir 6dan 12-ə ixtisar gedir. Qalır burada 2. 2-ni də 2-yə vurduqda 4. Deməli, aydan 4 dilim qarpız yeyib. Cavab olur C bəndi. 82-ci sual. 2 ədədin cəmi 750-dir. Ədədlərdən birinin 5/3 hissəsi 144 olarsa, böyük ədəd neçədir? 2 dənə ədəddir. Birini götürək x, birini də götürək y. Bunların cəmi 750-dir. Deyir, ədədlərdən birinin 5/3 hissəsi 144 olarsa, İx-i götürək. X-ın 5/3 hissəsi. 5/3x = 144-ə. X-ı tapsaq 3x = 144 * 5. X də bərabərdir 144-ü 3-ə böldükdə 48 düşür. 48-i də 5-ə vurduqda 240 eləyir. X 240-dır. İndi y-i tapaq. Y də bərabər olacaq 750 - 240. Bu da bərabərdir 510-a. Bizdən soruşur böyük ədədi. Belə ədəddə y-dir, 510-dur. Cavab olur D bəndi. 83-cü sual. 64 mənzilli binanın 1/8-ində yaşayan ailələr gündə 2 qəzet, digərləri gündə 1 qəzet oxuyur. Bu binada bir gündə cəmi neçə qəzet oxunur? 64 dənə mənzildir. Bu binanın 1/8-ində yaşayan ailələr gündə 2 qəzet oxuyur. Gəlin əvvəlcə tapaq görək Neçə ailə gündə 2 qəzet oxuyur? Bunun üçün 64-ün 8-də 1-ini tapırıq. 64-ün 8-də 1-i 8, 8 eləyir. Deməli 8 ailə gündə 2 qəzet oxuyur. Onda yerdə neçə ailə qalır? 64-dən çıxırıq 8-i bərabərdir 56. 56 ailə də gündə 1 qəzet oxuyur. 8 ailə 2 qəzet oxuyursa, onda o olur 16 qəzet. 56 ailə 1 qəzet oxuyursa, bu da eləyir 56 qəzet. Toplayan da eləyir 72 qəzet. Deməli bu binada bir gündə cəmi 72 qəzet oxunur. Cavab A bəndidir. 84-cü sual. Avtobus 210 kilometr yolun 5/2 hissəsini getdikdən sonra neçə kilometr yol qalmış olur? 210 kilometr yoldur. Bunun 5/2 hissəsini gedib. Onda neçə hissəsi qalıbdı? 5/3 hissəsi qalıbdı. 210-un da 5/3 hissəsini tapırıq. Bu da bərabərdir 210-u 5-ə böldükdə 42, 42-ni də 3-ə vurduqda 126. Deməli 126 kilometr yol qalıb. Cavab olur C bəndi. 85-ci sual. Bir şagird kitabın 5/3 hissəsini 27 dəqiqədə oxuyursa, qalan hissəsini neçə dəqiqəyə oxuyar? Bir dəyən kitabdır. Şagird bu kitabın 5/3 hissəsini 27 dəqiqə yoxuyur. 5/3 -də hissəsini oxuyursa, yerdə hansı hissə qalır? 5/2 hissəsi qalır. 5/2 hissəsini neçə dəqiqə yoxuyar? X dəqiqə. İndi x-ı tapaq. Çarpaz vururuq. 5/3x = 27 * 5/2. Burdan da x-ı tapsaq x = olacaq. 27 * 5/2 vurulsun. Bunu da tərsinə çeviririk. Üstdə 5. Üstdən 27 ixtisar gedir. Burada 9 qalır. 5-dən də 5 ixtisar gedir. 9-u da 2-yə vurduqda 18. Deməli 5-də 2 hissəsini də 18-də görüyə. Cavab B bəndə. 86-cı sual. İki natural ədədin cəmi 185-dir. Birinci ədədin 15-də 5 hissəsi 30 isə, ikinci ədəd neçədir? İki dənə ədəddir: x-dan y. Bunların cəmi 185-ə bərabərdir. Birinci ədədin 15-də 5 hissəsi 30 isə Birinci ədəd x-dir. X-ın 15-də 5 hissəsi 30-a bərabərdir. X-ı tapaq. X = 5x = 30 vur 15. X də bərabərdir 5-dən 15 ixtisar gedir. Burda qalır 3. 30-u da 3-ə vurduqda 90. Birinci ədəd 90-dır. İkinci ədədi soruşur bizdən. Y də bərabər olacaq 185 - 90 bu da bərabərdir 95-ə. Cavab B bəndində. 87-ci sual. Satıcı yeni ildə 40 hədiyyənin 4/3-ünü -də bir dənəsi 10 manatdan, qalanlarını da dənəsinə 15 manatdan satdı. Satıcı neçə manat pul qazandı? 40 dənə hədiyyədir. Bu 40 hədiyyənin 4/3-ünü 40-ın 4/3-ü bərabərdir. Burada qalır 10, onu da 3-ə vurduqda 30. Deməli 30-unu bir dənəsini 10 manatdan satıb. Bir dənəsi 10 manat. Onda 30 dənəsi neçə manat olacaq? 30 dənəsi də 30 vur 10 bərabərdir 300 manat. Deməli 30 dənəsini 300 manata satıb. Sonra deyir ki, qalanlarını da dənəsinə 15 manatdan satdı. 30-nu 10 manatdan satıbsa yerdə neçə dənə qalır? 40-dan çıxırıq 30 bərabərdir 10 dənə qalır. 10 dənəsini də bir dənəsinə 15 manatdan satdı. Bir dənəsi 15 manatdırsa, 10 dənəsi 15 vur 10 bərabərdir 150 manat. 30 dənəsini 300 manata satıb, 10 dənəsini 150 manata. Cəmi nə qədər pul qazanıb? 300-ün üzərinə də gələrək 150 bərabər olur 450 manata. Cavab E bəndə. 88-ci sual Bir işin 18də 1-ni birinci usta, 6da 1-ni isə ikinci usta yerinə yetirir. Bu iki usta birlikdə işin hansı hissəsini yerinə yetirir? Bir dənə işdir. Birinci usta bu işin 18də 1 hissəsini yerinə yetirir. İkinci usta da 6da 1 hissəsini yerinə yetirir. Deyil, iki usta birlikdə işin hansı hissəsini yerinə yetirir? 18də 1 ilə 6da 1-i toplayırıq. Bu da bərabərdir. Orta məxrəc 18. 1 üstə gəl bunu da vururuq 3-ə. 1 + 3 bu da bərabərdir 18/4. Bunlar da 2-yə ixtisar gedir. Qalır 9-da 2. Deməli ikisi birlikdə işin 9-da 2 hissəsini yerinə yetirir. Cavab C bəndə. 89-cu sual. Fərat qabdakı əriklərin əvvəlcə 8-də 3-ünü, sonra isə 8-də 2-sini yedim. Qabda hansı hissəsi qaldı? Qabda x dənə ərik var. Fad əvvəlcə bunun 8/3-ünü yeyib, yəni 8/3x-nı. Sonra isə 8/2-sini yedi, yəni 8/2x-nı. Cəmi nə qədər yedi? Bunları toplayırıq eləyir 8/5x. Deməli 8/5x-nı yeyib. Yerdə nə qədər qalıb? X-dan çıxırıq 8/5x-nı, bərabər olur 8/3x-ə. Deməli yerdə 8/3 hissəsi qalıb. Cavab olur C bəndi. 9-cu sual Aytəkin xala 8 kq unun 2 tam 5/3 kq ilə keks, 3 tam 5/2 kq ilə çörək bişirdi. Nə qədər un qaldı? 8 kq undur. Aytəkin xala bunun 2 tam 5/3-ü ilə keks bişirib, 3 tam 5/2-si ilə çörək bişiribdi. Cəmi nə qədər un istifadə eləyib? Bunları topluyuruq, bu eləyir. Tamları toplasaq 5, kəsrləri də toplasaq 1 tam eləyir. O da eləyir 6. 6 kiloqramını istifadə edilib. 8-dən də çıxırıq 6-sını bərabər olur 2. 2 kiloqramı da qalıb. Cavab A bəndidir. 91-ci sual. 15 kiloqram düyünün 9 kiloqramı satıldı. Düyünün hansı hissəsi satıldı? 15-dən 9u satılıb. Deməli 15-də 9u satılıb. Bunlar da 3-ə ixtisar gedir, qalır 5/3. Deməli 5/3 hissəsi satılıb, cavab C bəndidir. 92-ci sual. Əkinçi sahədən yığdığı 12 ton kartofun 4/3 hissəsini satdı. Qalanın 5/3 hissəsini toxum kimi istifadə etmək üçün saxladı. Əkinçinin neçə kiloqram kartofu qaldı? Əkinçinin 12 ton kartofu var idi. Deyir bunun 4/3 hissəsini satdı. 12-nin 4/3 hissəsi bərabərdir. Bu ixtisar gedir, burada qalır 3 üstə 3, 3 9. Deməli 12 tondan 9 tonunu satıb. Yerdə nə qədər qalıb? 3 ton. 3 ton kartofu qalıb. Deyir ki, qalanın 5/3 hissəsini toxum kimi istifadə etmək üçün saxladı. 3 tonu gəlin çevirək kiloqrama. Bu eləyəcək 3000 kiloqram. 3000 kiloqramın 5/3 hissəsini toxum kimi saxlayıb 0.3 hissəsini tapanda 30-la 5 ixtisar gedir. Burda qalır 6. 600-ü də 3-ə vurduqda 1800. 3000 kq-ın 1800-ün toxum kimi saxlayıb. Bizdən soruşur ki, əkinçinin neçə kq kartof qaldı? 3000-dən də çıxırıq 1800-ü. Burda da qalır 1200. Deməli, əkinçinin 1200 kq kartofu qalıb. Cavab A bəndi. 93-cü sual Dərsdə 18 şagird iştirak edir. Dərsə gəlməyənlər bütün sinifdəki şagirdlərin 5/2 hissəsini təşkil edir. Sinifdə neçə şagird var? Sinifdə x şagird var. Dərsdə iştirak edən 18 nəfərdir. Dərsə gəlməyənlər bütün sinifdəki şagirdlərin 5/2 hissəsini təşkil edir. Yəni 5/2x-dır. Bizdən soruşur sinifdə neçə şagird var. Dərsə gəlməyən 5d2x-dırsa, -də dərsə gələn neçədir? X-dən çıxırıq 5d2x-i, bərabər olur 5d3x-ə. 5d3x -də dərsə gələnlərdir. Dərsə gələnlərin sayını da bilirik ki, 18-dir. Deməli, 5d3x = 18-ə. 3x bərabər olacaq 18 * 5, x də bərabərdir 18-i ixtisar gedir. Burda qalır 6. 6-nı da 5-ə vurduqda 30. X 30-dur. X sinifdəki şagirdlərin sayıdır. Bizdən də elə bunu soruşurdu, cavab olur 30 B bəndə. 94-cü sual. Arif qiyməti 1800 manat olan televizor aldı. O televizorun pulunun 1/6 hissəsini nağd, qalanını isə kreditlə ödədi. Arif hansı məbləği kreditlə ödədi? Arif aldığı televizorun qiyməti 1800 manatdır dir ki, o televizorun pulunun altdə 1 hissəsini altdə 1 hissəsini nağd ödədi. Qalanı isə kreditlə ödədi. 1800-ün altdə 1 hissəsini taparıq. Altdə 1 hissəsini taparıq ki, görək nə qədərini nağd ödəyib. 6-dan 18 ixtisar gedir. Burada qalır 3. 300-ü də 1-ə vurduqda 300. Deməli 300 manatını nağd ödəyib. 1800-dən də 300-nü çıxırıq, qalır 1500. 1500-nü isə kreditlə ödəyib. Bizdən soruşur Arif hansı məbləği kreditlə ödədi? Cavab olur 1500, C bəndi. 95-ci sual. Usta bir gün ərzində uyğun olaraq 3/5 nisbətində qapı və pəncərə düzəldir. O bir günə cəmi 16 qapı və pəncərə düzəldirsə 2 gün ərzində neçə qapı düzəldər? Qapıların sayını q ilə işarə edək. Pəncərələrin sayını da p ilə işarə edək. Der usta 1 gün ərzində uyğun olaraq 3-ün 5-ə nisbətində qapı və pəncərə düzəldir. Yəni qapının pəncərəyə olan nisbəti 3-ün 5-ə nisbətindədir. Sonra deyir ki, o 1 günə cəmi 16 qapı və pəncərə düzəldirsə Yəni qapı və pəncərənin cəmi 16-dır. Bir günə düzəltdiyi. Bizdən soruşur 2 gün ərzində neçə qapı düzəldir? Əvvəlcə burdan qapıların sayını 3k ilə işarə edək. Pəncərələrin sayını da 5k ilə işarə edək. İndi gətirək burda yerə yazaq. Qapıların yerinə yazaq 3k, pəncərələrin də yerinə yazaq 5k. Bu da bərabərdir 16-ya. 8k bərabərdir 16, k da bərabərdir 2. k-ni 2 tapdıq. Onda qapıların sayı olacaq. 2 ni 3-ə vurduqda 6. Pəncərələrin də sayı olacaq. 2 ni 5-ə vurduqda 10. Bir günə deməli usta 6 qapı düzəldir, 10 dənədə pəncərə düzəldir. Bizdən soruşur ki, 2 gün ərzində neçə qapı düzəldir? 2-ni də vuracağıq 6-ya, bərabər olacaq 12. Cavab E bəndə. 96-cı sual. Rəngsiz divarın 1/4 hissəsini rənglədikdən sonra daha 10 kvadrat metri rəngləsə, divarın 3/4 hissəsi rənglənmiş olar. Divar neçə kvadratmetrdir? Divar x kvadratmetrdir. Deyir ki, rəngsiz divarın 1/4 hissəsini rənglədikdən sonra, yəni 1/4 x-ni rənglədikdən sonra, daha 10 kvadratmetr daha rəngləsə, divarın 3/4 hissəsi rənglənmiş olar. Yəni 3/4 x-ı rəngləmiş olacaq. Divar neçə kvadratmetrdir? Tənliyi həll eləyək. 4/3x - 1/4x = 10. Qalır 4/2x = 10-a. 2x = 4*10. x də bərabər olur 2-dən 4 ixtisar gedir, burada qalır 2. 2-ni də 10-a vurduqda 20. Divar 20 kvadratmetrdir. Cavab C bəndə. 97-ci sual Yazıcı hər gün 10 səhifə yazmaqla 6 gün ərzində kitabın 7/3 hissəsini tamamlamış olar. Kitab neçə səhifədən ibarətdir? Kitabın x səhifəsi var. Deyir yazıcı hər gün 10 səhifə yazmaqla, yəni bir gündə 10 səhifə yazır. 6 gündə onda 60 səhifə yazacaq. Bir gündə 10 səhifə yazırsa, 6 günə 60 səhifə yazacaq. Bizə də deyir ki, 6 gün ərzində kitabın 7/3 hissəsini tamamlamış olar. Kitab x səhifədirsə, bunun 7/3 hissəsi 7/3x olacaq. Bunu da 6 günə tamamlayacaq. 6 günə də bilirik ki, 60 səhifə yazır. Bu da bərabər olacaq 60-a. İndi buradan x-ı tapsaq, 3x = 60 * 7. x də bərabərdir 3-dən 60-ı ixtisar gedir, burada qalır 20. 20-ni də 7 vurduqda 140. Deməli kitab 140 səhifədən ibarətdir. Cavab D bəndidir. 98-ci sual. Fidan 72 manat pulunun 4/3 hissəsi ilə özünə paltar aldı. Paltarın qiyməti neçə manat idi? Sadəcə 72-nin 4/3 hissəsini tapacağıq. 72-nin də 4/3 hissəsi burada qalır 18. 18-i də 3-ə vurduqda 54 eləyir. Cavab E bəndidir. 99-cu sual. Sinifdəki şagirdlərin yarısı ilə 4də 1-in cəmi 24-dür. Sinifdə neçə şagird var? Sinifdə x şagird var. Deyil, bunun yarısı ilə, yəni x/2-si ilə 4də 1-in cəmi üstəgəl 4də 1x bərabərdir 24-ə. Bizdən soruşur sinifdə neçə şagird var? X-i tapaq. Ortak məxrəc olacaq 4, bunu vuracağıq 2-yə. Olacaq 2x + x, x = 24-dür. Üç x bərabərdir 24 vurd 4. X də bərabərdir 3-dən 24 ixtisar gedir, qalır 8. 8 də 4-ə vurduqda 32. Sinifdə 32 şagird var. Cavab A bəndidir. 100-cü sual. Vermer enəklərin əvvəlcə 1/3-ünü, sonra altdakisini satdı. Vermerin 40 inəyi qalmışsa, əvvəlcə neçə inəyi var idi? Vermerin x inəyi var idi. Əvvəlcə bunun 1/3-ünü satdı, yəni 1/3x-ni. Sonra isə altdə 2-sini satdı. Altdə 2x-ni. Altdə 2x də nəyə bərabərdir? Bunlar 2-yə ixtisar gedir, qalır 1/3. 1/3x. Fermer cəmi neçə inəyi nəhsatdı? Baxın, bunları toplayırıq, eləyir 2/3x. 2/3x-ni satıbdır. Bəs neçə inəyi qalıbdı? x-dən çıxırıq 2/3x-i. Bu da bərabərdir 1/3x. Bizə də deyir ki, fermerin 40 inəyi qalmışsa Qalan hissə isə 1/x-dır. Deməli 1/3x = 40-a. x də bərabər olacaq. 40 vur 3-ə bu da bərabərdir 120-yə. Deməli fermerin əvvəlcə 120 inəyi olub. Cavab ebəndir.